Deməli, bugünkü mövzumuz prezbiopiyadır. Prezbiopiya nədir? Prezbiopiya bir fizioloji haldır. Hər birimizin həyatımızda rastlaşacağımız 40 yaşından sonra yaxına görmə zəifliyi, yəni əmələ gələn bir xəstəlikdir. Demək olar ki, hər bir kəs 40 yaşında normal məsafə 30-40 santidan oxuya biləcəyi xırda hərflər, kitab, mobil telefon və s. xırda hərfləri oxumağa başlayır əziyyət çəkməyə. Bugünkü gün bu cür xəstələrimiz, pasiyentlərimiz çox olduğundan bu aktual mövzudur və bu halda nə edilməli? Yəni, prezbiopiya 40 yaşından başladığı üçün bir çox xəstələrimiz adətən 42, 43, 45 yaşında, nadir hallarda 40 yaxud daha tez 35 yaşında o kəslərdə ki, cavanlıqdan müsbət gözündə zəiflik olub, müraciət edirlər ki, həkim biz yaxın məsafədən oxuya bilmirik, görmürük. Bu halda ilk növbədə təbii ki, biz tövsiyə edirik ki, eynək taxılsın. Biz eynək yazırıq, 40 yaşından başlayaraq 60 yaşına doğru müsbət bir eynəkdən müsbət 3 eynəyə qədər qalxır, dəyişir yəni rəqəmlər. Bəzi pasiyentlərimiz eynək taxmaq istəmir. Bəzi pasiyentlərimizin sənətindən asılı olaraq, gündəlik həyatından asılı olaraq eynəkdən istifadə etmək onlara çox narahatdır və nəzərə alsaq ki, bu eynək 3 ildən, 5 ildən bir dəyişilməlidir, nömrələri artır, pasiyentlərimiz narahatçılıq çəkir və bu halda nə edə bilərik, biz nə tövsiyə edirik? Həmən pasiyentlərdə bugünkü gün müasir intellektual linzalar mövcuddur. Bir növ prosedur əməliyyat kimi gözün daxilinə ağıllı intellektual linza implantasiya olunur və həmin pasiyentlərimiz yaxın görmə probleminə bir dəfəni azad olurlar və gözlərində yaşla əlaqədar yaxınla görmə problemi dəyişmir, artmır, o nömrə gözündə əmələ gəlmir və bir dəfənlik bundan görür. Həmçinin müəyyən pasiyentlərimiz var ki, onlarda cavanlıqdan müsbət plus nömrə olanlar, hansı ki 40 yaşından sonra üstündən də prezbiopiyanın əlavə müsbət nömrələri gəlir. O pasiyentlərimiz xüsusən bu əməliyyata ehtiyac duyurlar, çünki onlar 40 yaşından, 45 yaşından sonra nə yaxına, nə də ki uzağa konfortlu şəkildə yəni görmə etiliyə olmur onlarda. Onlara xüsusən tövsiyədir ki, əgər konfortlu bir dəfəni azad olmaq istəyirlərsə, ağıllı linza əməliyyatından istifadə edib, bir dəfənlik bu problemdən azad edə bilərik.